Yeni masif içində gen planda nəzərdə tutulmuş insanlarsın və heyvanlarsın nəzərdə tutulmuş bu yolu. Qobustan öncəli hakimiyyəti satır. Qobustan rayon sakinləri iddia edirlər ki, artıq 2 ildir Qobustan rayon icra hakimiyyətinin başçısı Adil Məmmədov və bələdiyyə sədri Vasif Novruzov sakinlərə məxsus olan yolu satıblar. Sakinlər bildirir ki, onların haqlı şikayətlərinə baxan yoxdur. Kardeş, bize hükümet nümayəndəsi gərəkdir. Hükümet, icra başçı. Saat 9'da hələ bir nəfər yoxdur. Millət yığışıb. Yolumuzu bağlayıblar. Bir ağız bilir. Prezident, gəlin yaxın durmayın. Heyvanları ki, cəmaat dolansın. Başçı da yolu bağlayır ki, millət qırılsın acından. Bu yolda siz, qaz qatırırsınız, qaz qatırırsınız. Bu günləri Qobustan şəhərində yeni masifdə, yeni masifdə gen planda nəzərdə tutulmuş insanlarsın və heyvanlarsın nəzərdə tutulmuş bu yolu. Qobustan öncəli hakimiyyəti satır. Bax budur, heyvanların da bax otlar sahəsini getib getməyə yolu yoxdur. Qoyma qənət qoymaq lazımdır qardaş, qənət qutusun. Salah verdi, tazı təsərrüfatdan danışırsınız. Vertolyot verin, bizə vertolyot verin. Bu da qaz xətti keçir bax buradan da. Bax bu yolu hamısını satırlar bələdiyyə ilə bir yerdə. Qaz xətti. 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 Prezident tara baxır. Niyə bu özbaşlılığı yığışdırmırlar?